Ay bilek lok necə olur? Elə lok yox. Yəni alsın da tanış olan kimi tutsun qıza aparsın. Elə lok da yəni ambur olsun. Bir çoğlan olmasın o mənada. Bilek. Atın uşaqlar. Arada ekranı hediyesi açılmışsa 27 şey. Dama dama göl olar. Hara aparsın. Kimi? Alsın aparsın da evine hara aparacaq. Kula kimi kızam, mənim hediyatan yoxdur. Məndə onlarda olub, məndə olmayan nə var? Məndə nə vardı, onlarda olub, məndə olmayan. Çox maraqlı deyil mənə. Nə bilim, valla. Mənim basaratım bağlanıb, valla. O vaxtı mənim dipçeyimin dibinə tırıxlayıblar, elə orada da qalıb. Çox sağ ol, Agriona, Elmina, çox sağ ol. Bir dən 20'ye düşündüm, ne olur eyvə, yazıq deyilə. Lemansır 19'a bax. Kimdir ki? Kimdir 19'da? Az onu deyirsən, hoş bey. O bizimki deyir ki, Rus'tu. Rus'tu, o bizimki deyir. O ne inir, yaxşı edir. Bizimki deyir. Bizimkiler ondan da beter. Yine bu tumanla video, şekil koyur ki, yani ben boyam. Damır ki, Yulia bacın. Sana cevap edirlər. Bilek. Menden iyi becer kızlar var ya, günde 5-6 tane şir atırsız. Ama mənə çatanda yoxumuzdur. İnciyirəm, küsürəm. Bir de ki, bilek, təbrik edirəm ad günüdür. Neçə belə illərə çıxasan, xoşbəxt olasan, qabağıma yaxşısı çıxsın, sambalısı çıxsın.